Bu gün Biləsuvar rayonunda fövqəladə hadisələrin nəticələrinin aradan qaldırılması zamanı mülki müdafiə orqanı və qüvvələrinin idarə edilməsinin təşkili mövzusunda kompleks mülki müdafiə təlimi keçirilib. Təlim zamanı rayonun mülki müdafiə qüvvələri şərti olaraq obyektə daxil olmuş cinayətkar qrupun zərərsizləşdirilməsi, fövqəladə hal baş vermiş ərazinin mühafizəsi, əraziyə giriş-çıxışın məhdudlaşdırılması, baş vermiş yanğınların söndürülməsi, kimyəvi zəhərlənmə zonasının lokallaşdırılması, partlayış baş vermiş obyektdə kimyəvi kəşfiyyatın təşkili, axtarış xilas etmə, zərər çəkmişlərə ilk həkim yardımının göstərilməsi, epidemiya, epizotiyaya qarşı mühafizə tədbirləri və insanların təhlükəsiz ərazilərə təxliyəsi işlərinin aparılması ilə bağlı tapşırıqları yerinə yetiriblər. Ərazidəki sakinlər təhlükəsiz yerə təxliyə ediliblər. Təlimdə 210 nəfər şəxsi heyət üzvü və 29 ədəd texnika iştirak edib. Təlimin keçirilməsində əsas diqqət komandir rəis heyətinin idarə etmə bacarıqlarının mülki müdafiə dəstələrinin şəxsi heyətinin peşəkarlıq səviyyəsinin artırılması, xilas etmə və digər təxirə salınmaz işlərin aparılması zamanı təhlükəsizlik qaydalarına ciddi riayət olunmasına yönəlib.